Bu insanın dəyəridir. Diqqət eləyin dəyər məsələsinə. Bu insanın qiymətidir, dəyəridir. Onun mələkootu tərəfinin dəyəridir ki, mələklər ona səcdə edirlər. Allah dəyər verir. Ümumiyyətlə biz <coughs> dəyərlərin meyarını nə ilə ölçürük? Ağırlıq kiloqramla ölçülür. Dahil bunun etalonlu bütün dünya qəbul eləyib. Nə bilim, Londonda falan muzeydə bunun etalonu saxlanılır, falan bir kiloqram belədir, belədir. Bu heç. Bir var bud, çəkini ölçür kiloqramla ölçsəsən, çəkini ölçən aparat da tərəzidir, qapandır, budur da. Uzunluğunu rəne ilə ölçsəsən, bunun <coughs> metrə. Caz hesab fəlan metrə. Ölçən aparatı var ki, ölçünü o təyin eləyir. Bir də yazırsan ki, neçə metr, neçə santimetr və s. Bu cür. Hər bir şeyin ölçən aparatı var. Takometr var, barometr var, termometr var. Qabaq zikri də sayını ölçürdülər təsbi ilə, indi zikromatik var onunla ölçürlər. Axırda ah, belə bu ölçən bir şey var. Hamı bunu qəbul edir ki, bu ölçür bunu. İnsanın qiymətini, onun dəyərinin meyarını əvvəla kim ölçməlidir, nə ölçməlidir və nə ilə ölçülməlidir? Diqqət elə. Görəsən bu əqldir? İnsana qiymətə əql verə bilər. Əqlin işi nədir? Aqlın işi odur ki sənə bir yol göstərsin. Çıxış yolu göstərsin. Diqqət eləyön məsələyə. Solum dəyər, aql məna düşdəyərə. Əgər mənim aqlım nəfsimə uyarsa, mən bir bazarda bir pul qaçıramsa, Nəfsim deyir ki, burdan böyük adam bazar xonundadır. Kəndxodanı gör kəndici çat. Get ona hörmət elə, bu sənin üçün ən dəyərli adamdır. Həkim işləyirəmsə, nəfsim deyir şağlımə, qulavrası görgünəndə bu yolu budur da. Biz belə öyrəşmişik, belə görmüşük də, bu cür olur. Çox dərində getmək istəmirəm. Amma Aql u yar nəfsə uymaz nəfsə nə qərar verir. Belə sual altındadır. Uyar uymaz. Demə aql əqil özünün, ağlinin özünün bir problemi var ki, uya da bilər nəfsə, qalıb də gələ bilər. Bu tərəfə də gedə bilər, o tərəfə də gedə bilər. Yəni bu konkret sabit addımdır. Və budur görən aslı oldu nəfsdən o tərəfi var onun. Bir də əqlin o tərəfi var ki, əql hər işin mütəxəssisi deyil axı. Diqqət elə, sənin canın ağrıyırsa, amma ağlı ilə adamam. Məmləklərsən şüdaylik. Başda üzünə üzü müalicə eləmir. E, Tibbdən nə sensə bilmirsən. Heç təxllu var. Ağıl bu fikri çıxartdırsa, o ağıldır. Problemi var onun. Ağıl səni yönəltir hara? mütəxəssis yox. Ağrıyırsansa həkimə müraciət elə. Bu sözü sənə kim deyir? Ağıl deyir. Ağıl sənə nə edir? Hidayət eləyir, yol göstərir. Müalicə eləmir ha. Yolunu göstərir ki, ged müxtəssisə müraciət elə. Və fatəlahqa adam min rəbbihî kələmâtin. Adəməleyhissalam fatəlahqa Əlaqə liqasısındandı. Liqa görüşmə idi. Aldı mənasındadır. Amma məhzs liqadandı. Görüşdü. Bir iki dən kəlmə ilə görüşdü Rəbbindən. Aha, əvvəlcə demişdi ki, Allah hər şeyinə öyrətdi, bütün adları öyrətdi də. Sonra bir iki dən kəlmə, onlar yaddan çıxıb qalmışdı o ladə verdi. O dəyr axı. Bir neçə kəlmə ilə Allah onu görüşdürdü. Məsələ budur. Adəmdə zaten bular var idi. İçində var idi bunlar. Ama istifadə eləmək qaydasını Allah bir yol gösterdi ki, bundan mıdır istifade istifadə O kadar olur ki bizdə. Görmürsən, müəllim bir tələbəni hazırlayır. Deyir, səndə bu istidad var, ancaq bunu işlədə bilmirsən. Bu ki, tanıştı bizə bu söz. Hər yerindən duran gəlsin ki, ha, sən mədəbiyyatı biləsən, məş, hair elə, bu şonon şey deyirsən, də şeir demək qabiliyyəti olsun ki, ustad səni nəylesin, bu işdə puxtələşdirsin ki, sözü belə yox, belə deyərlər. Görənsən bir söz deməyi biləsən də. Bu adam Əli Əhsanında zatan var idi. Bütün bu adlar var idi. Allah onu görüşdürdü bəzi adlarla ki, bax bunlar, bunlar, bunlar var bulardan istifadə elə. O da istifadə elədi, diqqət elə. Elədi. Və Allah ona var ki, tövbə yəni çevrildi ona tərəf. Allah bir adama qarşı tövbə eləməsə, insan tövbə elə bilməz axı. İnnahu kana tawwaba. Həqiqətən o Təvvab odur çox tövbə edənə. Allah üçün də. Tövbə edən əslində Allahdır. Allah sənə qarşı çevrilməsə tövbə eləməsə, sən ona qarşı çevrilməsən. Hərdən bir adama gəlir, ey, mən gedim bir dən tövbə eləyim. Sonra buraxır başını, elənir. Bu bizə nə deməyidir? Allahın sənə yazığı gəlir. Qaydır sənə tərəf. Allah istəyirsənə tövbə eləyirsənə gəlir. Sən istəmirsən, naz edirsən. Bir dəfə, 2 dəfə, 5 dəfə getdin. Birinci yerə Allah sənə qarşı tövbə eləsin, sənə yaxınlaşsın ki, sən yaxınlaşa biləsən. Və o bir neçə kəlmə ilə adəmi görüşdürdü. Adam o kəlmələrin, indi o nə kəlmələr də əhləbeytin adları idi, onlara təvəssül eləməy idi, nə idi? Bu mövzuda bizim işimiz yoxdur. Bu sonrakı mövzudur. Hər nə idisə Allah təala görüşdürdü onlarla onu həqiqətini göstərdi. Oların bunda var idi. Bax sən də bu var, ha, bundan istifadə elə. O da istifadə elədi, tövməsi qəbul oldu. Deməli, qayıdaq yenə mövzumuza. Dəyər qoymaqda, meyar qoymaqda əql işləyə bilmir bəzən. Çünki əqlin azmaq ehtimalı var. Özü də bu fərdi əqıldan naşıram. Durub deyirsən, bəlkə ictimai əql bir meyar qoya bilər. Yox. Fərdi əql azırsa, Bunun 5-10 nəfəri birləşir olur ictimai aql. Görsən ki, kütləvi sürətlə azdılar. Harda kütlə varsa o deməkdir ki, onlar düz yoldadılar, yox. Bu deməlä gəlmədi. Deməli, meyar qoyan o varlıq olmalıdır ki, o varlığın azmağa ehtimalı yoxdur. O varlığa vəsvəsə təsir eləməz. O varlığı heç kəsə naslı deyr. Və o varlıq daimidir, əbədidir, fani deyil. O da hansı varlıqdır? Allahdır. Yalnız Allah dedik ki qiymət qoya bilər. Yalnız Allah dedik ki deyə bilər bu yaxşıdır, bu pisdir. Qanun budur. Məntiqli şurətdə bilməlisən ki mən özümə Allaha necə təslim olum ki Allah qiymət qoysun, nə yaxşıdır, nə pisdir. Buna görə çünki Allahdan başqa heç bir varlıq heç nə qiymət qoya bilməz. Bilmirlər. Və üstə-gəl Allah hər bir şeyi yaratdığına görə bunları tanıyır. Tanıdığına görə də qiymət qoya bilər. Bəs elə isə əgər biz bildik ki, qiymət qoyan Allahdır. Onda Allah qiyməti insana nə ilə qoyur? Allah qiyməti enna akramakum indallahi atqakum. Bunu inam verir. Sizin aranızda ən qiymətliniz kimdir? Təqva sahibi təqvalı olanlardır. İndə Allah, Allah yanında. Mən deyərəm mənim nəyimə lazımdır Allah yanında. Məhəllə qoy müdrimin yanında yaxşı olum. O məni dolandırsın. Müdürsən axira qədər dolandıra bilməyəcək. Bir müddət dolandıracaq. Axı əvvəlindən dedik ki, bu əbədi varlıqdır bu dünyada da var, axirətdə də var. Ona görə aql sənə yol göstərir ki, aql ancaq bundan yapış bu əbədidir. Olar hərsimə müvəqqətidir. Ona görə Allah deyir sizin aranızda ən yaxşı insanlar olardı ki, ən təqvalılardı. Qabul. Və Onda nə olur? İnsan təqva o ölçü vahidi metrə qoymadı, kiloqram qoymadı. Niyə görə təqva qoydu? Diqqət eləyin. Ona görə təqva qoydu ki, başqa bir şey qoyusa idi, deseydi ki, Sinanovuzda ən yaxşı insan o kəsdir ki, ən çox pulu olar. Mal göz qovandır. Deyirəm, mən falan da pulum var Sinanovuzdan artıq. Elə deyər. Təqva belə bir şeydir ki, soruşsan, onda məcbursan öyrənəsən təqva nə olan şeydir. Təqva o insan kimdir, nədir, necür nə insandır? Allah bilə bilə təqvanı da sözün əsas mövzusu budur ya. Əsas o ən yaxşı yeri budur ya. Allah ona görə təqvanı qur ki, heç kəs iddia eləmir ki, mən təqvalıyəm. Hansı təqvalı kişi deyə bilər? Mən özümü artıqam təqvalıyəm. Belə bir söz diyen adam eşitmisiniz? Olar he, bu təqvalı deyil də. Bu tamamilə başqa şeydir. Təqvalı adam Hansı təqvalı kişiyə baxırsan, görürsən, üzü üstə səcdədə gözünün yaşını tökür ki, zələm tu nəfsə. Nəfsimiz üzülmələr. Bağışla məni ayallar günahkaram. Hansı təqvalı kişinin həyatına baxsan, dağdırıb təqva odan ki, ay kişi mən hara təqva hara. Allah görürsən necə tapır qoyur yerinə ki ha. Ən yaxşı insan ən təqvalı husuz. Elə bir şey edir ki, orada bir sımmaq var. Təqva odur, faqat namaz namazda da təqva var. Təqva belə bir qüvvəti ki, hər sahəyə gərək təsirlesin. Əgər namaz qılansan və təqvalısansan, dəst namazı fikr vermərsən. Səmat üstünə gündə alır dəst namazı. Bu adam qıldığı namaza ehtiram eləmir, dəst namazı düz algınə. Öyrənmək istəmir. Rüzhə hər yetəndən də soruşma. Mütəxəssisindən soruş. Bu gəlir, namaz qılır, dəstnamazı bir vəziyyətdə alır ki, batil. Təharət xonası nə gündə? Batil. Bilmir təharətini vardan. Və harda oldu bu namazı təqib olub? Hələ namazı eşidib hamı qılır, bu da qoşulub qılırlar. Allah mə bilir, ürək əsl ürəyin təmiz olsun. Da o içib əsl ürəyin təmiz olsun deyənlə sənin də nə fərqin oldu? Eyni mantiqdəsizdə. Bura sən içmisən, o içir. Həmin şeydir də. Namazı batil elə sözün rəyimi təmiz olsun. İşdir ki bu. İnsan görə təqvalıdısə, hər sahədə təqvalı olsun. İşində təqvalı olsun. Müəllimsənsə, təhsil verməyində təqvalı olsun. Şofərsənsə maşın sürməyində təqvalı olsun. Ustasansə görə təqvalı olsun. Allahu düşün, Allahı zikr elə ki, Allah var ha. Bu işə görə mən Allah'a cavab verəcəyəm ha. Hər sahidə insan təqvalı olmalı və o cümlədən də insanlara baxışda. Ona görə Allah təqvanı seçdi ki, heç kəs iddia eləmir ki, hələ burada ki, Yo, mən ən bağdadlı kox xəlfə. Yox, mən yalnızdan təqvalıyəm. Belə şey yoxdur. Biri deyə bilər mən yalnızdan güclüyəm. Güc də var. Vəzifə də var. Var dövlət də var. Allah onları pisdiyiib, kimində olub, Nəmrudda olub, Şəddadda olub, Fironda olub, bilirsiniz də, Allah var pisdiyiib, gücü də olub, vəzifəçisi də olub, pulu da olub. Allah deyir, bunlar adam deyil mənim nəzərimdə. Mənim nəzərimdə əsl adam uşaq təqvalıdır. İndi ən təqvalılar necə olurlar? Biz elə bilirik ki, təqvalı adam var, evdə dəstardan indi biraz bir, bir iki dənə nafilə artıq qılır. Bəlkə gecə namazı var, bir iki dənə zikrd eləyib. Satandan zəmi çan elə. Onla sərp. Sən səcdəyə düz getmədin. Əlvi birinci belə altsı, sonra bunu. Amma bunu üstəhəbdir. Sən niyə görə buna bu cür müdaxilə edirsən? Möhrün burasına əlvi qoy, nə bilim, biri sağda qalsın, biri sol, biri aralı qalsın, biri belə qalsın. Təqvalı adam məzhinogada məşğul olur ki. Düzdür, başqası çaşanda ona əmri bilmərif eləyir, o özünə əmri bilmərif eləyir. Hər işdə yaxşını axtarır. Təqvalı insandan qeyri təqvalı insanın bağışları fərqli fərqlidir ha. Uyeydullah ibn Ziyad idisu sübət verdim. Hazreti Zeynəb salaməllayhi hədri ki, məruzə zor gözəldən hoş kəsən görməcək. Haqq valının baxışı, bu gürsünün baxışı, münafıqın baxışına bax. İsa əleyhissalam həvariləri ilə gedirlər, məşhur söhbətdir. İsa əleyhissalam həvariləşinə gedir ətrafındakı sahabelərlə bir dən iç örüşbə, iy qalxdı, falan həm bırının tutdu, piffəliyim qaçan kim, öyüyən kim, yolun dəyişən kim, falan-falan. İsa əleyhissalam gördü bunların. Ədəm varı görsən bir oruç tutur. İndi bildiri ki orucan. Biri siqaret. Elə-belə vaxtlar siqaret çəkən kimi çatdı bilər, yaylığını özünü bir reaksiyalar ver ki, ha, hə, bu orucdur. Oruç sonrası siqaretmən çorzu batıl elidir, od da. Nə bildirirsən. Bunlar da ağız burun tutdular, biri deyir, nə bilim, funətdir, biri necistidir, biri deyir, nə bilim, xəstəlikdir falan. İsa əleyhissaləm bir də onun dişlərinə baxın. Gör Allah necə yaradıq onun dişlərini. Həyatına uyğun nizamla necə düzür. İki yaşadan onun dişi də çanasının sayəsində yaşayır da o. Bir də bax onun düzlüyü. Bu nazik səthinin içərisində bir gözəllik tapma. Dillər yayıb, sən nə danışırsan? Bu bu nə gün nədir? Dirisizə dərs verirəm. Sizə laf alsı. Sizə dərs verirəm ki, milçəy olmayın. Ağrı olun. Pisliyə qonmayın, gülsəyə olun. Bunu öyrədirəm sizə ki, təqvalı insan bir dəstə var, e namaz qılan, nə bilim həccə gedən, neyniyən, neyni belə adamlar var. Ancaq oturub elə bir Allah bunu jüri qoyub kainatın üstünə. Düzələməli, bu səhv elədir. Bu yaxşı görməli. Onun hərəkətinə bax. O səhvdir. Bu nə olub nəyəndəsən sən özün? Nə haldasən sən, nə vəziyyətdəsən sən əşə? Cəlmənforsi o xəstəçi peyğəmbər demişdi ki, cənnət onun əsrətindədir. Cəlmənforsu peyğəmbərlərdən də yaşlı idi. Qoca vaxtında saqqal basıb bunu yaşlı kişi ilə gedir. Birifan ona sataşır. Amə ha, hal adamlardan biri, ucdur nə adamlardan biri biri sataşır ona. Dizə saqqalın yaxşıdır, yoxsa itinin kuyruğu? Verilən suala bax. İndi bizə verilsə, indi hər kəs getsin özünə də mənə verilsə mən necə reaksiya verərəm. İndi bu qoca vaxtdır. Belə cavan vaxt olsaydı başqa söz deyərdi falan, o da var da. O dəfə danışdıqda qocanın reaksiyası ilə gəncə reaksiyası necə olur? Alman Səlmon deyə bu belə belə adam deyil. Səlmona bu sualı verəndə Səlmon dedi ki, qiyamət günü bir körpü var. Hələ sakit, sakitdə belə cavab verirəm. Qəmalt şunu bir körfü var. 3000 il lazımdır ki, o körfüyə qalsın. 3000 il lazımdır ki, o körfüdə keçsin, 3000 il lazımdır ki, o körfüdən düşsün. O çox çətin körfüdür. O çox çətin körfüdür. Ordan hər adam keçə bilməyəcək. Əgər mən oradan keçə bilsəm, mənim saqqalım itin quyruğundan 1000 dəfə yaxşıdır. Yox keçə bilməsən Mənim saqqalım itim kuyruğundan da beterdir. Bir də ona cavab verir, həm həqiqətidir, həm də onun özünü düzəldir. Ki verdiyin suala bax. Ki bu çorba sənin içində var ha, bu deməkdir. Təqva budur. Təqva hər işdə bir yaxşılığı görməyidir. Təqva ən birinci odur ki, insan özü-özünü təftiş eləsın. Onu görə Allah o ölçü kimi, meyar kimi təqvanı qoyub, Allah bizi təqvalılardan qərar verir.